İran Daxili İşlər Nazirinin təhlükəsizlik məsələləri üzrə müavini Seyid Məcid Mir Əhmədi məktəb şagirdlərinin zəhərlənməsi ilə bağlı bir neçə nəfərin həbs edildiyini bildirib. O, saxlanılanların sayı və kimliyi barədə açıqlama vermədən həbslərin ölkənin 5 əyalətində aparıldığını deyib. Digər tərəfdən İranın Baş Təftiş Təşkilatının rəhbəri Zəbiullah Xudayanın məsələ ilə bağlı verdiyi bəyanat Daxili İşlər Nazirliyinin iddiasını təkzib edib. O, martın 8-də verdiyi açıqlamada bütün dövlət qurumlarının işə qarışdığını, ancaq kimsənin həbs edilmədiyini bildirib. Qeyd edək ki, martın 8-də də şagirdlərin zəhərlənmə halı qeydə alınıb və Zahidanda 41, Fars əyalətinin Neyriz şəhərində isə 6 məktəbli zəhərlənib. İranda qız məktəblərində şagirdlərin zəhərlənməsi ilk dəfə 2022-ci il noyabrın 9-da Qum şəhərində qeydə alınıb və bugünə kimi 26 əyalətin 233 məktəbində 5000-dən çox qız şagird zəhərlənib.